qatarımızda mesafe saxlayırıq. Stansiya və qatarda maskanı ağız və burnundan aşağı saxlayırıq. İşarələrmiş oturacaqlarda əyləşməyin. Bu, hər birimizin məsuliyyətidir. Bugün Daxili İşlər Nazirliyinin əməkdaşları qapalı məkanlarda maska taxmayanlara qarşı reyd keçirib. Reydin məqsədi karantin qaydalarına hansı formada rəayət olunmasını müəyyənləşdirmək, vətəndaşlarla bu mövzuda maarifləndirici söhbətlər aparmaq idi. Metronun 28 may stansiyasında keçirilən reyddə iştirakımız zamanı bu məsələ ilə bağlı bir sıra mənfi halların mövcudluğunu görə bildik. Polis də öz növbəsində düzgün maska taxmayan şəxslərlə profilaktik söhbətlər apardı, onlara maskadan düzgün istifadə etməyin vacibliyi bildirdi. Protokol tərtib oluna bilər və tibbi maskalardan, ictimai nəqliyyatda, qapalı məkanlarda, metroda mütləq qaydada birmənalı olaraq istifadə olunmalıdır. Hər bir vətəndaş da bu qaydalara riayət etməlidir. Siz indi, yenə deyirəm, qarşımda durmuşsunuz, amma tibbi maskadan düzgün istifadə eləmirsiniz. Vətəndaşlar bu isti havada qapalı məkanlarda tibbi maskadan istifadənin nəfəs yolları üçün çətinlik yaratdığından giləylənsələr də, bu addımın hansı zərurətdən doğduğunu və sağlamlıqları üçün önəmini başa düşdüklərini söylədilər. Ümumən, yəni ölkədə baş verən koronavirusla əlaqədar olan tədbirlərin hər biri gözəl keçir. Xüsusi mühafizə orqanlarına təşəkkür edirəm. Stil marşrutda, sərnişin daşımada, stil metroda hər bir qaydasında keçir. Maskasız və yaxud da digər qanun pozuntusu olan şəxsləri saxlayırlar, məlumat verirlər. Maska kömək eləyir. Mən özüm işləyirəm, bir il yarım gəzirəm maska ilə, xəstələnməmişəm. Ona görə ki, maska mənə kömək eləyir. Mən inanıram ki, mənə maska kömək eləyir. Ancaq mən prevka da eləmişəm. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev də jurnalistlərə açıqlamasında COVID-19-un yayılmasının qarşısını almaq məqsədi ilə nəzarət profilaktik tədbirlərin vacibliyindən danışdı. Polis və Daxili İşlər Nazirliyinin hərbi qulluqçuları tərəfindən mütəmadi olaraq nəzarət profilaktik tədbirlər davam etdirilir. Bilirsiniz ki, Nazirlər Kabinetinin verdiyi qərarlara əsasən artıq karantin rejim qaydalarında yumuşalmalar həyata keçirilir və açıq havada tibbi maskadan istifadə etməmək olar. Amma unutmamalıyıq ki, Nazirlər Kabinetinin COVID-19 ilə bağlı verdiyi qərara əsasən qapalı məkanlarda, ictimai nəqliyyatda, metroda mütləq qaydada birmənalı olaraq hər kəs tibbi maskadan istifadə etməlidir və tibbi maskadan istifadə edərkən mütləq qaydada o qaydalara riayət olunmalıdır və tənəffüs yollarını qoruyan fərdi vasitə olduğuna görə tibbi maska o ağız və burun nahəsini tam olaraq bağlamalıdır. Əks halda ən önəmlisi insan sağlamlığı üçün bu təhlükədir və ikinci də həmin şəxs barədə tərəfimizdən keçirilən nəzarət profilaktik tədbirlər nəticəsində o şəxslər, tibbi maskadan düzgün istifadə etməyən şəxslər aşkaranarsa, onlar barəsində qanunvericiliyin tələblərinə uyğun olaraq müvafiq tədbirlər görülür. Hər kəsi COVID-19 ilə bağlı Nazirlər Kabinetinin verdiyi qərarlara riayət etməyə çağırırıq. Qeyd edək ki, Nazirlər Kabinetinin qapalı məkanlarda, ictimai nəqliyyatda, eləcə də metroda maska taxmağın məcburi olması ilə bağlı qərarı var. Qərara əsasən maskalar ağız və burun nahiyəsini tam olaraq bağlamalıdır.